Göğüs-kürəyə yoluxma halları ötən illə müqayisədə 340%-dən çox artıb. Xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzinin məlumatına görə Amerika Birləşmiş Ştatında göğüs-kürəyə infeksiyaları artmağa davam edir. Bu, keçən il qeydə alınan 3962 hadisə ilə müqayisədə 340% artım deməkdir. Pandemiyadan əvvəl yoluxanların sayı 18600-ə çataraq ildə 10000-i keçirdi. 2021-ci ildə isə göğüs-kürəy hallarının sayı 2100-ə enib. Buna səbəb COVID-19 pandemiyası zamanı görülən profilaktik tədbirlər olub. Hazırda göğüs-kürəy virusu daha çox yayılıb, çünki immunitet sistemimiz görmədiyimiz virus və bakteriyaların təsiri altındadır deyə mütəxəssislər vurğuluyor. Qeyd edək ki, göğüs-kürəy yoluxucu tənəffüs yollarının infeksiyasıdır və boğucu öskürək ilə müşahidə olunur. Bundan əlavə burun tıxanıqlığı, burun axması, qızdırma, qızartı və sulu gözlər də daxil olmaqla soyuq dəymə simptomlarına bənziyir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə inkişaf etməkdə olan ölkələrdə göğüs-kürəkdən ölüm 5 yaşına dək uşaqlar arasında 1%-ə çatır.